Yolun qırağında bir tane maşınlı sandı var, içində kartof satırlar. Ve içində kartof satırlar, bir de kökü. Bak, bu kartofdur. Burada satıcı filan yoktur. Akşam burada yazım bakayım. Göster, burayı göster. Burada yaz bakayım, mesela bank mənəri gələcəksə, bu onların şey nömrəsidir. Bank kodudur, bu nömrəyə köçürdüm pulu. Yox, əgər nəqd ödəyəcəksə, burada kassa qoyublar bizim nəzir qutuları kimi. Şu pulu atın oradan, kartonu gəlir. Məsələn, sonra havayda götürüb getirmək olar, heç kim yoxdur, heç bir nəzarət verir. Nə kondor, heç bir yoxdur. Amma biz də çeşni adamıq, ona görə biz nəqd alacaq. Pulumuzu atacaq kassaya, alacaq. Mənim də alaq. Müzakirələrdən sonra 22 kilosunu götürək, biraz ucuz maşın gələcək. Maşın götürək, bir bax da. Bu yaxşıdır. Yaxşı getdik.